Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanda artık maskalar yırtılıb. Her halda son günler ərzində ölkədə müşahidə olunan prosesleri, konkret olarak isə İrəvan elitasının danışıqlar prosesinden imtina ederek revanşist əhvəl ruhiyyə etrafında birləşməsini yalnız belə değerlendirmek olar. Bu arədə Qalibir layihəsinin YouTube kanalında yayımlanan yeni sujetdə bildirilir. Qeyd olunur ki, erməni xəstəliyi Avropa İttifaqı bürokratiyası sıralarına da sirayət edib. Belə ki, Ermənistanın humanitar yük şousu fonunda Avropa İttifaqı diplomatiyasının rəhbəri Josep Borrell Bakının təklif etdiyi Ağdam-Xankəndi yolunun mövcud Laçın yoluna alternativ olmadığını bəyan edib. Halbuki qısa müddət öncə Avropa İttifaqının Şurasının prezidenti Charles Michel hər iki yolu əhmiyyətli adlandırıb və Azərbaycanın bu təklifini alqışlayıb.